Nəğmə verilişim. Salam. Sən bir yüzdü, mən bir sənin üçün veriliş proqramı efirdədir. Və mən bu verilişin əvəz olunmaz aparıcısı Antilopa Ceyran xanım sizi salamlayıram. Bugünkü verilişimiz Artyom adasında yerləşən İstol İstol Mebel salonundan yayınlanır. Və keçək qonaqlarımıza. Birinci qonağım Papulyar müğənni, Biləsvar rayonunun xalq artisti, Biləsvar toylarını 100 dollara yola verən Qoyunxan Camışlı. Salam Qoyunxan müəllim. Salam Ceyran xanım. Amma nəzərinizə çatdırım ki, mən artıq 100 dollara yox, 118 dollara oxuyuram. Niyə? Çünki 18% NZS vergisi ödəyirəm. Görürsünüz nə gözəl müğənnilərimiz var. Tək bütün müğənnilərimiz Qoyunxan müəllimə oxşasınlar. Adına görə yox, hərəkətinə görə. İkinci nəğməli qonağım, Papulyar müğənni, Qızılağac zapovednikinin seks simvolu, hamımızın sevimlisi, Quş xanım Zərzibonlu. Ay, çox sağ olun Ceyran xanım. Mən sizə minnətdaram ki, siz məni Bakıya öz verilişinizə dəvət etdiniz. Mən nəhayət öz arzuma çatdım. Mən Bakının Targovlik küçəsini gördüm. Çox sağ olun. Çox gözəl. İkinci nəğməli qonağım, Papulyar müğənni. Mən onun titullarını sadalamayacağım. Sadəcə bir mahnısının adını çəkəcəyəm. Üstümü batırdı sərçə mahnısı. Artıq bu mahnı milyonların dilində əzbər olub. Beləliklə qarşılayın, Papulyar müğənni, hamımızın sevimlisi Beydulla Beydullayev. Ceyran. Bəli. Səndən də öyle. Ceyran, maral, gözəl. Tel zoru aç, məni göstərirlər. Deyirəm, tel zoru aç, məni göstərirlər. Evdə yoxdur, get qonşuya. Əyləş. Salam, Ceyran xala. Həqiqətən də mənim bu Sərçə adlı adnəyimi mahnım çox populyardır. Ona görə də mən Ağcabədi rayonunda yerləşən Böyük Siçovullar studiyasına öz minnətdarlığımı bildirirəm. Və onların yazdığı plastinkanı sizə bağışlamaq istəyirəm. CD-dir, hə, yəqin? Yox, lejidir. Çox sağ olun, evdə qulaq asaram. Amma işləmir, kağızdandır. Qoyun servanta ilə belə deyəlsin. Çox sağ olun. Və nəhayət sonuncu qonağım. Papulyar müğənni. Grammy mükafatı haqqında heç bir məlumatı olmayan, Sanremo festivalına televizordan 2 dəfə baxan, hamımızın sevimlisi, Çəyritkə bacı Getdullanova. Ceyran xala, profildən beton qarışdıran maşını oxşuyur. Çox təşəkkür edirəm Ceyran xan. Oy, Çəritkə bacı görürəm, yaman arıqlamısınız. Hə, 3 aydır ki, artıq mən İmşi rayonunun Niyamətli Musayev adına fitness klubunda... Aerobika edirsiniz? Yo, sigaret çəkirəm. Görürsünüz, nə gözəl bizim müğənnilərimiz var. Artıq onlar idmanla məşğuldurlar. Ceyran xala, üzr istəyirəm sizdən. Xala, olar ki, siz bu qolunuzu belə saxlayasınız. Çox sağ olun. Nə olur ki? Əşi, nə olacaq, əyə siz? Və keçək oyunumuza. Yəqin oyunun qaydaları ilə hamı tanışdı. Bəli, bəli, bəli. Mən bir söz deyirəm, siz də bu sözə mahnı qoşub oxumalısınız. Aydındır? Bəli, bəli. Diqqət, ilk söz səslənir. Ştangin, sirkul. Ştangin, sirkul, şta... Belə mahnı yoxdur, hə? Bəli, belə mahnı yoxdur, mən zarafat edirəm. İlk söz,
Mən sözüdür. Sən bil ki, mən səninə ömür boyu varlığım. Çox gözəl və... Gözəlim yar, gözəlim, gözəlim yar, gözəlim. Bu yazıq yarına hərdən bir nəzər sal, gözəlim. Çox sağ olun. Və... Çox sağ olun, xeyli razıyıq biz. Zəhmət çəkin, iş düzətdiniz. Qulaq asın. Qulaq asın, cəmaət, mən danışım rivayət. Qulaq asın, cəmaət, mən danışım... Bəsdir! Bəsdir, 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 sən Allah. Siz nə edirsiniz? Ceyran xanım, stullar satılıb yəsi sıra aparmaq lazımdır. Bununla da verişimiz sona çatır. Gələn mebel salonunda görüşərik.